Salam, hər vaxtınız xeyir olsun dəyərli Kanal 13 izləyiciləri. Kanal 13-ün canlı yayımında yenidən mən, Əziz Orucov. Bugün biz sizə yenə ölkədə və dünyada çox əhəmiyyətli bir problemə çevrilmiş olan pandemiyanı birgə müzakirə edəcək. Azərbaycanda və dünyada pandemiya hansı mərhələdədir, hansı problemləri ilə bizi növbəti ilə götürür və bu bəlalardan xilas olmanın müxtəlif yollarını müzakirə edərək tapmağa çalışacağıq. Efirimizin bugünkü qonağı, hər kəsin yaxşı tanıdığı, dəyərli professorımız Adil Qeybulladır. Doktor, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Doktor, bildiyiniz kimi artıq bu pandemiya ilə bağlı, biz pandemiya ilə birlikdə daha doğrusu yeni ilə qədəm qoyuruq və yeni ildə pandemiyanın, yəni bu COVID-19 virusunun vaksinasiya məsələsi gündəmdədir. Çünki bunun vaksininin çıxması və Azərbaycana bu vaksinin gətirilməsi 2021-ci ildə nəzərdə tutulmuşdu. İnsanların daha çoxluğunun, yəni hər bir kəsin gözlədiyi bir məsələdir. Təbii ki, bu vaksin məsələsi. Dünyada artıq bunun tapılmış olduğu, müxtəlif insanların kameralar qarşısında bunu etmiş olduqları görsənibdir. Bu Azərbaycana gətirilməsi nə vaxtdan nəzərdə tutulur? Vaksinlərin ilk olaraq Türkiyədən alınıb Azərbaycana gətirilməsi yenidən sonraya nəzərdə tutulur. Və yəqin ki, elə gətiriləndən sonra da artıq ilk növbədə risk qrupuna daxil olan şəxslər, xüsusilə tibb işçiləri, həkimlər, tibb bacıları, texniki personal, hansılar ki, xəstəxanalarda çalışırlar, birinci növbədə COVID-19 xəstələri ilə işləyən tibb personalına, sonra isə başqa xəstəxanalarda onun həkimlərə peyvənd olunması nəzərdə tutulur. Bundan başqa risk qrupuna daxil olan 65 yaş və daha yuxarı yanaşı xəstəliyi olan şəxslər ilk növbədə risk qrupuna daxildir. Bu şəxslərin peyvəndləşməsi ilk növbədə nəzərdə tutulur. Və ümumiyyətlə, Azərbaycana bugün xeyli insan koronavirusla yoluxub, sağalıb. Mən düşünürəm ki, bəlkə də əhalinin bir 40%-dən çoxunu bunları təşkil edirlər və təxminən bir 30-35% insan vaksinasiya olunsa, düşünürəm ki, bir 70%-dən yuxarıdır. Bu isə kollektiv immunitetin formalaşmasına gətirib çıxara bilər. Yəni, bu sürətlə yayılma zəncirinin qırılmasına, kaskadın aradan qalxmasına, infeksiyanın kaskad şəklində yayılmasının qarşısını alınmasına, çünki ailəvi yoluxmalar və s. çox geniş yayılıb və öz nəticəsini verə bilər. Vaksinasiya pandemiyanın sonu deyil, təbii. Amma vaksinasiya bu zəncirin qırılması üçün çox mühüm bir elementdir və düşünürəm ki, insanlar da buna tamamilə normal yanaşmalıdırlar. Sizin də qeyd etdiyiniz kimi, təbii ki, bu virusun sonu deyil. Heç şübhəsiz ki, bundan sonra da insanlar özləri öz səhətləri ilə, sağlıqları və sağlamlıqları ilə mübarizə aparmalı, belə deyim ki, qeydinə qalmalıdırlar. Türkiyədən gətiriləcəyini qeyd edirik bu virusların. Bəs doktor, nəzərdə tutulan ilkin olaraq hansı yaş qrupları, hansı kateqoriyalı insanlar olduğunu qeyd etdik. Bunun dövlət tərəfindən pulsuz ediləcəyini, yoxsa pullu olacağını? Misal üçün, koronavirus testi dövlət poliklinikalarında əslində pulsuz olduğu nəzərdə tutulub və pulsuz eləmək olur, yəni bunu gec də olsa eləmək olur. Amma müxtəlif özəl klinikalar bunu fərqli qiymətlərə eləyirlər. Bəs vaksinasiya necə olacaq? Dövlət tərəfindən əhaliyə pulsuz mu olacaq, yoxsa özəl klinikalar tərəfindən müxtəlif qiymətlərə mi təklif olunacaq? Vaksinasiyanın olunması hələlik ilkin olaraq dövlət hesabına planlaşdırılır. Yəqin ki, bunun şərtləri tam elan olunacaq, amma hesab edirəm ki, birinci növbədə yəni dövlət hesabına vaksinasiya aparılması məqsəd uyğundur. Çünki bu dövlət proqramdır, dövlət işidir və karantin tədbirlərinin daxilində həyata keçirilməlidir. Digər tərəfdən vaksinasiya olunması o şəkildə həyata keçirilməlidir ki, o insanlarda artıq immunitet formalaşmayanlar olsun. Ya infeksiyon, ya klinik formada, subklinik formada keçirənlər və yaxud da ki, yəni zəif formada immunitet bu halda formalaşmır və yaxud da ki, ümumiyyətlə keçirməyənlər arasında vaksinasiya olunması ilk növbədə vacibdir.
Belə olduğu halda əlavə yoxlamalara da ehtiyac qalır. Yəni elə şəxslər var ki, onlar subklinik formada gəlir, bu xəstəliyi keçiribsə, onlarda immunoqlobulinlərin jeninin məsələn yoxlanılması tələb olunur. O zaman əgər onlar varsa, deməli immunitet formalaşıb, bədən cavab reaksiyası hazırdır. Yox, əgər bu formalaşmayıbsa, deməli onda vaksinasiya olunması çox şərtdir. Bu yaxınlarda Rusiya, Gamaleya adına Rusiya Mikrobiyoloji və Epidemioloji İnstitutunun direktoru Ginsburg hesabat verirken Rusiyanın dövlət başçısı Putin ona bir sual ünvanladı. Dedi ki, bəs necə olur ki, vaksinasiya olunmuş şəxslərdə bu xəstəliyin gedişi fərqli olur? Məsələn, bir ailədə bir nəfər xəstələnmir, biri isə xəstələnir. Bu nə ilə izah olunur? Ginsburg ona dedi ki, bunun çox sadə bir sual cavabı var. Bu müəyyən insanlarda interferon səviyyəsi çox yüksəkdir. Təbii ki, onlar deməli xəstələnmirlər və bu şəxslərdə birinci immun reaksiyada, yəni fagositoz fazasında artıq virus deməli sıradan çıxmış olur. Orqanizmdə xəstəliyi yaratmağa imkan tapmır. Bu bir mənalı belədir və yüksək interferon statusu olan şəxslər deməli onlar ki, xəstəliyə yoluxmurlar. Amma o şəxslərdə ki, bu status aşağıdır, onlar yoluxurlar vesaire. Yəni ona görə fərqli mənzərə yaranır və bu vaksinasiya məsələsində de immun sistemi bu məqamları nəzərə alınmalıdır. Və biz ilk növbədə xəstəliyi zəif formada, subklinik formada keçirmiş və bir də əsasən keçirməmiş şəxslərin vaksinasiyasına diqqət etməliyik. Onlar yenidən yəni hamısı analiz verməlidirlər ki, bunlar keçiribdilərmi, yoxsa keçirməyibdilərmi? Xəstəliyi keçirməyən şəxslərin analiz verməsi o qədər də önəmli deyil. Amma onu hansısa formada keçirmiş sayılan, məsələn deyək ki, dad bilmə, qoxu bilməsini itirən, bir müddət qızdırması olan, doğrudan da bu xəstəliyin əlamətləri olan, hansısa müalicə qəbul etmiş şəxslər əlbəttə müəyyən yoxlamaya cəlb olunmalıdır. Bədəndə immun sistemin statusunu müəyyən etmək üçün. Doktor, bir de Böyük Britaniya'da bu virüsün, COVID virüsünün yeniden mutasiyaya uğrayarak başka bir formaya geçmiş olduğu barədə ötən hafta ərzində informasiyalar yayıldı ve bu informasiyalardan yayıldıktan daha sonra 20'den çok səhv eləmirəmsə ölkə, həmçinin Avropa İttifaqı ölkələri Böyük Britaniya ile gediş gəlişi belə deyək tamamilə dayandırdılar. Mutasiyaya uğramış olan yeni növ, yəni yeni ştamp hesab olunan COVID-in yeni ştampı nə qədər təhlükəlidir? Ümumiyyətlə, bu ştamın Cənubi Afrika Respublikasında immunodefisitli xəstənin orqanizmində 4 ay qaldıqdan sonra bir adaptasiya keçdiyi və yeni xassə aldığı düşünülürdü. Amma bəzi mütəxəssislər deyirlər ki, bunlar Britaniyada və Cənubi Afrika Respublikasında ayrı-ayrı zamanlarda yaranmış mutasiyadır. Əslində, bütün genomu ribonukleyin turşusu daşıyan viruslar mütəmadi olaraq mutasiyaya uğrayırlar. Həmin COVID-19 xəstəliyi törədən virusun, yəni SARS-2-nin də xeyli mutasiyası forması var və bu növbəti mutasiyalardan biridir. Və bu formanın üzərində indi çox ciddi tədqiqat gedir. Həm Birləşmiş Krallığın mütəxəssisləri, alimləri, tədqiqatçıları, həm də ki, Dünya Səhiyyə Təşkilatının rəyində biz yaxın günlərdə bu ştam haqqında daha dəqiq informasiya əldə edəcəyik və əgər bu doğrudan da bu şəkildə olarsa ki, yəni həmin ştam çox yüksək yoluxma və kontagiozluq və virulent deyə malikdirsə, yəni xəstəliyi törətmə qabiliyyətinə malikdirsə, onda yəqin ki, vaksinlərin üzərində də müəyyən iş edə bilər. Onlara əlavələr oluna bilər və bu ştam da nəzərə alınmaqla vaksinasiya aparıla bilər. Yəni, hər halda bu yaxın zamanların tədqiqatın nəticəsində bilinəcək. Amma ümumiyyətlə, bu viruslar, RNT daşıyıcı virusların əsas məqsədi nədir? Bunlar mutasiya uğrayaraq daim insan immun sistemini aldatmağa çalışırlar və sanki hüceyrə axtarırlar onun daxilinə keçməyə, orada yaşamaq Yəni şansı mutasiyaya əldə. uğramaq formasını dəyişərək bədəndə Bəli, olmamış kimi təzə. virusun kuruluşu çox sadədir. Bu həyatın qeyri-hüceyrəvi formasıdır.
Bu bir zülal tabakasına bürünmüş bir demeli zülal zanciridir ya Yağ dezoksiriboneksin tabakasına bürünmüş zülal zanciri. veyahut da ki ribonukleyen turşusu zanciridir ve burada Aha. genlerin yer değişmesiyle bu hasse de değişmiş olur. Mesela burada da ki mutasyona uğramak aslında virüsün yeni hasse kazanmasıdır. Onun bir adaptasyon kabiliyetidir. Virüsten elbette beyni yoktu onun düşünme kabiliyeti veyahut da ki sadece bu proses bir adaptasyon bir prosesti. Ve koronavirüsün ümumiyyətlə quruluşu elədir ki, məsələn, retrovirüslər kimi, herpes virüs kimi deyil və müəyyən iddialar olunurdu ki, koronavirüs sonda bizim orqanizmimizə lövbər sala bilər, yəni herpes kimi, sitomegalovirüs kimi, Evet. retrovirüslər kimi. Ama bu belə deyil. Koronavirüsdən bu şansı yoxdur. Hər halda indiki bu yəni mövcud strukturda. Yani Ve ona şimdiki göre mevcut ştampın bu şansı yoktu da böyle yani diyorsun. mevcut belli. Koronavirüsün insanlarda hastalığı türden 7 növü ki var, 4'ü. Onlar mevsimi her yıl hastalığı türediler, soyuq dəymə hastalığı. Üçü ise SARS-1, MERS ve SARS-2, indiki COVID-19'u yaradan. Bunlar tehlikeli ştamlardır ve bunların da o kabiliyeti yoktu. Yani bir müddetten sonra virüsün yoka çıkıp gitmesi planlaştırılır. Sadece bu prosesi tezleştirmek için, bu zinciri kırmak için ve kütlevi immuniteti yaratmak için yer küresine vaksinasyon özü de bir emeli tedbirdir. Ve vaksinasyon ben yine diyorum ki prosesin sonu değil, pandemiye bir başa dayandırmak değil ama bu yolda çok mühim bir adımdır. Şimdi en büyük problemlerden biri ondan ibaret ki insanlarda bir vaksinasyon tereddüdü var. Yani bu işe mani olan Evet. esas sebeplerden biridir. Ve vaksinasyon tereddüdü hem de anti-vaksin kampanyasını getirip çıkarır. Ve bu kampanyanın etrafında müəyyən təliqinə meyilli adamlar daha çok toplaşmış olur. Ve bu tebliğata müəyyən güç vermiş olur. Necə ki biz bu infodemiyanı, yani dezinformasiyanı COVID-19 pandemiyası başlandıqda gördük. Xeyli insanlar vardı ki bunu Bill Gates'le, 5G ile adlandırırdılar. Bunun yalan olduğunu dediler. Bu özü de xeyli insanların elbette mesuliyetsiz davranışına vesaire sebep olurdu. Meseleyi gayri ciddi yanaşmasına olurdu ve indiki vaksinasyon meselesinde de bu mesele bu cürdü. Ve bir faktı kaydetmeliyim ki 2000'ci yıllarda Azerbaycan'da bir kütlevi vaksinasyon olundu. O zaman hatırımda akadeyiz. Bu demeli vaksin oldu. Göğüs, küre sıkarla, ıtına, difteriye vesaire karşı bir ana taksim vuruldu. Ve bu vaksinden sonra hayli müddet yani uşaklarda bu hastalık olmadı. Aslında bu UNICEF'in bir skemine biz geçirdik. Ve bugün de hemen skem üzere insanlar, uşaklar vaksinatçı oldu ve uşaklar arasında verem hastalığıydı, sonra kızılcadı, skarlatinadı, difteriyadı, göğüs kürek vesaire gibi hastalıklar, poliomiyelitti, artık yoktu, tesadüf edilmiyor. Bu hastalıklar zamanında kütlevi, uşakların kütlevi telafatına getirip çıkarırdı. Ve bugün vaksinasyon sayesinde onlar yoka çıkıyor. Bir faktı kaydetmek lazım ki, çok yoluxucu tehlikeli infeksiyonlardan ve karantin infeksiyonlarından biri olan tabii çiçek, halbuki zamanında milyonlarla insanın hayatına son koyan pandemiye sebep olmuştu. Vaksinasyon neticesinde yoka çıkmış ve Dünya Sağlık Teşkilatı'nın rejisterinden silinmişti. Buna göre de vaksinasyon çok ciddi yanaşılmalı. Aslında vaksinasyon nedir? Birinci ondan danışmak lazım ki insanların tesevvürleri yanlış olmasın, düzgün formalaşsın. Vaksinasyon ya forması zayıfladılmış virüsün muhtelif risk unsurlarından, ya mesela diye ki gamma şualanmanın artık o hastalığı törətmə kabiliyyəti itirən seviyeye kadar zayıfladılır. Ve organizma yerlerinde, organizmda onun aleyhine antikorlar, ek cisimler gelir. Bu işte immün sistemi formalaştırır. Yani hazır o hemen antikorlar artık yeni bir virüs organizma düşende onu mahvetmeye hazır dururlar. İkinci varyantta ise vaksinler hemen virüslerin antijenlerinin biyoteknolojinin, moleküler biyolojinin en masir usullarıyla ayrılarak hususi dipolisaharid lövhelere hopturulması
absorpte edilmesi yoluyla alınır ve onların insan organizmine geri edilmesi zamanı yeni antikorlar emele gelir ve bütün bu proses bir immün sistemin aktif formalaşmasıdır ve vaksinasiya aktif immunizasiyadır. Çünkü organizm aktif şekilde bu proseste iştirak edir. Pasif immunizasiya variantları da var ama bu hal-hazırda aktif immunizasiyanın aparılması çok mühim. Koronavirüsün COVID-19'un yani vaksinasiya edilmesi, yani peyvetlenmesi prosesi zamanı bir nüans nezere alınmalıdır. Hal-hazırda tekrari vaksinleşme meselesi var. Yani vaksin 2 defa vurulacak. Bir aralarında 3 hafta vakt tahminen olacak. Sadece Rusya'nın indi istesna elədiği Sputnik Light vaksini var. Bu 1 defalık vaksindir. Düz öz təsir effektiyle müasir vaksinlerden biraz zayıftır. Çünkü 1 defa vurulur. Ama yine de yeterli sayılır. Ben düşünüyorum ki biz Azerbaycan olarak müasir teknolojiyle hazırlanmış vaksinler elde edilmeli. Yani bu Pfizer'di, Moderna'dı vesaire bu firmaların vaksinleridir. Çünkü bu vaksinler daha çok daha itibarlıdır ve daha rafinat olunmuş, daha tehlikesizdir. Ve vaksinlerin organizme tehlikesi hakkında danışan biri deyir ki bu insanların ne bileyim ağlını yerinden çıkaracak, biri deyir ne bileyim tez kocaldıracak. Artık bu infodemiye başlayıp bizim Bəli, bu bununla bağlı çox müxtəlif fikirlər var. yani, Elə mən növbəti sualı bununla bağlı insanlar vermək istəyirəm ki, korkutur. doğrudan da vaksinlərin yan etkiləri və zərərləri nə qədər realdır? Yani bu insanların korkucudur yani. Vaksinlerin ziyan etkileri ne olabilir? Alerjik reaksiyon, anafilaktik şok olabilir. Sonra muhtelif iltihabi reaksiyonlar. Vaksinlerden hiç bak o dediğimiz meselelerin olması real değil. Ama bir sıra hallarda paradoksal reaksiyonlar da olur. Mesela vaktinin zamanında hemoracik kızdırmalar, bir nöbulon dengue kızdırmasına karşı vaksinat yaparken böyle bir reaksiyon geldi. Bu zaman vaksinat olunmuş şahslarda muhtelif narahatçılıklar baş verdi vesaire. Aydınlaştırdılar ki vaksin antitelle birleşerek, daha doğrusu emele gelen antiteller virüsle birleşerek vaksinasyon neticesinde virüsün hücreye difüz edilmesine kömür edirlər. Ama hücreye dahil olan virüs orada fagositoza məruz kalmış. Sadece çok orada demeli artıp çoxalmaya başlayır. Həmin əksim Trajan atı rolunu oynayır orada. Ve bu virüslerin ikincili olarak fəallaşmasına getirip çıkardı. Ve həmin dövrdə vaksinasiyadan imtina elədilər ve denge qızdırması remdesivir adlı indi məlum olan preparatla müalicə olundu. Ve remdesivir oldu, bu vaxta mövcuddur ve onun COVID-19'a xüsusi bir etkisi yoktur. Yani düzdür işlenir, çaresizlikten ama bunun xüsusi bir etkisi yoktur. Mesela bundan gelir ki, bu vaksinler, muasir vaksinler artık xeyli insanlardan, mesela 40 bin könüllünün üzerinde Pfizer firması iddia edir ki, bu tədqiqatları aparıb ve vaksinasiya yüksek efekt gösterip, Ruslar da iddia edirlər öz vaksinlerinin yüksek efekt göstermesini. Herhalde düşünürüm ki, bugünkü kimi koronavirüse hastalanıp büyük itkiler vermek, büyük çetinlikler yaşamak, organizmi ciddi bir telatüme məruz koymak, çünkü bu virüsler bedende çok ciddi telatümler yaradır. Sağalanlar bile uzun müddet özünde zayıflığı hissedirlər vesaire. Bu şekilde de tehlikeye, tehdide məruz kalmaktansa, düşünün vaksinat olunmak ve daha yaxşı nəticələr elde etmek mühimdir. Ona göre de vaksinasiyanın əleyhinə aparılan tədqiqatları mən bir provokasiya hesab edirəm ve düşünürüm ki, bu tədqiqatlar qətiyyətlə dayandırılmalıdır. Çünkü hətta bu koronavirus infeksiyası artık pandemiya şəklini aldıqda Dünya Səhiyyə Təşkilatı tarafından bir qətnamə qəbul olundu. Bu qətnamədə infodemiyanın yani dezinformasiya yayanların bütün hüquqi mexanizmlər, qanuni hüquqi mexanizmlər ve diğer rəqəmsal texnologiyanın verdiği imkanlar işe salınmaqla karşısına alınması için bir dünya ülkelerine müraciət edildi. Çünkü bu infodemiya çok ziyan vururdu bu işe. Hakikaten de vurdu ve bu prosesin bu şekil almasında o faktörün de rolü az değil. Doktor, karşıdan yeni il gəlir.
Yeni ilde insanlar bir qayda olaraq qonaq getirlər, qonaq gəlirlər. Bu mərhələ üçün insanların bir-birini getmələri, baş çəkmələri, ziyarət eləmələri, bir yerdə olmaları heç şübhəsiz ki, artım olacaqdır bunda. Xəstəliyin indiki mərhələsi üçün bu hərəkətlərin olması nə qədər xəstəliyi yenidən artımına səbəb ola bilər, nə qədər problemi daha çox qabartmış ola bilər. Əslində yeni zamanı bildiyiniz kimi kütləvi tədbirlər tamamilə aradan qaldırılıb və Bəli, kütləvi həmin tədbirlər günü qaldırılıb. Amma insanlar qonaq gedib gəlmələrindən bağlı, yəni bu elə bir şeydir ki, bu məhdudlaşdırılacaq. İnsanlar da şuurlu şəkildə artıq başa düşürlər, başa da düşməlidirlər ki, yəni getmək evlərə və s. kütləvi şəkildə məqsəd uyğun deyil indiki durumda. Onsuz da yoluxmaların əksəriyyəti ailəvi yoluxmalardır. Və hesab edirəm ki, bu məsələdə daha ciddi olmaq lazımdır və daha məsuliyyətli olmaq lazımdır. Çünki bu təbliğat əslində və sərt tədbirlərin aparılması istiqamətində maarifləndirmə işini də bu ərəfədə gücləndirmək lazımdır. Bəzi mən görürəm, həkimlər, bəzi şəxslər çıxıb televiziya ekranlarında müxtəlif yerlərdən çıxış edirlər, hər yer açılmalıdır, hər yer. Bu adamların məsuliyyətsiz yəni danışıqlardır bu və tibb işçilərin bu cür danışıqlar aparması təəssüf doğurur. Məsələ bundan gedir ki, dünyanın inkişaf eləmiş ölkələri, Amerika Birləşmiş Ştatları, Avropanın tanınmış ölkələri, hansı ki dünyanın yönetimini bunlar həyata keçirirlər. Məsələn, İngiltərədir, Almaniyadır. Burada sərt karantin tədbirləri görülür. Çox sərt lockdownlar işə salınır. Bəli, Bizdə doğrudur. isə deyirlər ki, hər yer açılmalıdır, hər yerdə insanlar sərbəst gəzməlidir və s. Bilirsiniz, əslində karantin bir dövlət tədbiridir. Dövlət bütün hüquqi mexanizmləri, bütün, deyək ki, sanitar gigiyenik, epidemioloji, hüquqi və digər tədbirləri həyata keçirərək karantin həyata keçirir, infeksiya zamanında lokallaşsın, yayılmasın. Əslində karantin digər elementi də observasiyadır. Observasiya karantinə məruz qalmış, hansısa təmaslar da olmuş və şübhəli şəxslər və s. üzərində bir müşahidə sistemidir. Və bu sistemdə durub bu cür məsuliyyətsiz danışmaq qətiyyən yol verilməz. Hesab edirəm ki, biz lockdownları nəzərə almalıyıq. Bunlar hər halda biz indiki dövrdə hələ vaksinasiya gələnə qədər və vaksinasiya olunandan sonra da onun işe düşməsinə bir aydan çox vaxt lazım. Məsələn, deyilir ki, birinci vaksinasiyadan sonra immun sistem formalaşması təxminən 42 günə baş verir. Yəni bu müddət ərzində də insanlar bu karantin davranışlarını gözləməlidirlər, diqqətli olmalıdırlar, maska taxmalıdırlar, maskadan düzgün istifadə etməlidirlər. Və müəyyən lockdownlar, müəyyən qadağalar da qalmalıdır, təmasların məhdudlaşdırılmasına yönəlmiş. Və düşünürəm ki, biz bu pandemiyadan az etkilənən çıxmaq üçün və bunu uğurla başa vurmaq üçün bu bizim yolumuzdur. Bizim yol kollektiv immunitetin yaranmasına gedən yoldur ki, vaksinasiya da burada xeyli bu işə təkan verəcək. Deməli, professor, o zaman belə bir qənaətə gəlmək olar ki, əgər yanvar ayında vaksinlər Azərbaycana gətirilsə, fevral ayında vaksinasiya prosesi kütləvi bir hal alası olsa və növbəti 42 gündən sonra bu vaksinin effektivlik dərəcəsi, yəni insan bədənində viruza virus olsa, yəni bu mart ayından daha sonraya gəlib təsadüf eləyir. Elədimi? Düz mü anlaşıldı? Bəli, yəni mən düşünürəm ki, yeni ildən sonra vaksinasiya başlandığı təqdirdə insanlar da bu lockdownlarda öz işini görəcək, xəstəlik xeyli azalacaq və bir şey qeyd edeyim ki, hal-hazırda xeyli insanlar xəstələnib, xeyli təmaslar olub, ailəvi xəstələnmələr var. Virusun demək olar döymədiyi qapı qalmayıb. Yəni bu şəraitdə artıq yoluxma mənbəyi də çox azdır. Çox azdır. Onların da elə əksəriyyəti vaksinasiya olunsa biz faktik olaraq bu prosesdə artıq kollektiv immunitetə daha çox yaxınlaşmış olacağıq və yaxın aylarda, bəli, yenildən sonra yaxın aylarda biz yəqin ki daha uğurlu nəticələrə nail ola bilərik. Doktor, bəs əlavə xəstəliyi olan insanlara, misal üçün qaraciyər, böyrək, ürək və s. xəstəliyi olan insanlarda vaksin
vaksinasiyanın aparılması, vaksinin vurulması ne kadar uğurlu olabilir ve onları vaksin etmek olar mı? Ben yine qeyd edeyim ki, vaksin əslində ya mikroorganizmin zəiflədilmiş forması və ya onun antigenidir. Onun orqanizmə heç bir metabolizmi yoxdur. Və onun daxil orqanların hansısa bir xronik xəstəliyi və s. ona qəti maneçilik törətmir. Vaksin yalnız və yalnız allergiya meyilli şəxslərdə, xüsusilə çox sensibilizasiyalı həssas olmuş şəxslərdə nəzərə alınmalı ki, onlarda müəyyən fon yaradılsın, desensibilizasiya fonu, yəni həssaslığın aradan götürülməsi ki, anafilaktik reaksiyalar olmasın, o şəxslərdə bu şəkildə vurulmalı. Vaksin hər kəsə vurula bilər, yaşından, komorbid vəziyyətindən, yanaşı xəstəliyindən asılı olmayaraq. Və heç kəsə vurulmasıyla bağlı bunun məhdudiyyəti yoxdur. Birinci növbədə dəyərli izləyicilərimiz, həkimlərə və 65 yaşdan yuxarı olan şəxslərə bunun vurulması nəzərdə tutulur. Yanvar ayından, yəni 2021-ci ilin yanvar ayından Azərbaycana gətirilməsi planlaşdırılıbdır. Dəyərli professorumuzun da qeyd etdiyi kimi bu virusun. Və hər birinizdən xahiş edirik, verilişimizi bəyənərək paylaşasınız. Sizin interaktiv bölümündə yazdığınız şərhləri hal-hazırda səsləndirə bilməyəcəyik. Bu yüzden üzrlü hesab eləyəsiniz. Verilişimiz sona çatmaq üzrədir. Amma son olmamışdan daha əvvəl mən bir sual da daha vermək istəyirdim dəyərli professorumuza. Çünki bu il ərzində bizim verəcəyimiz verilişlər doktorla sonuncu bir verilişimizdir. Çox təəssüflər olsun ki, yeni il yaxınlaşır və bir qədər baş belə deyim qarışıq olacaqdır. Müxtəlif işlərin çoxluğu biz dəyərli professorumuzun da zamanına hörmət eləyib onu hər dəfə bu saatda məşğul edə bilmirik, dəyə hörmətli izləyicilərimiz. Sonda mən professorumuzdan bir sualla yenidən müraciət etmək istəyirdim. Professor, eşidə bilirsinizmi məni, doktor? Sanki bir qırıqlıq yarandığını mən zənn elədim internet üzərində. Üzrlü hesab eləyin, texniki səbəblərdən müxtəlif problemlər ola bilər. Çünki internet bağlantısıdır. İnternet bağlantısında ləngimələr, kəsilmələr kimi hallar yaşana bilir dəyərli izləyicilərimiz. Hər birinizdən bir daha xahiş eləyirik. Verilişimizi bəyənərək paylaşasınız. Öz fikirlərinizi şərh bölməsində yazmağı unutmayın həmçinin. Doktor, hal-hazırda bayaq siz qeyd etdiniz ki, demək olar bütün qapıları koronavirus döyübdü. İnsanların böyük əksəriyyəti isə xəstəxanalara yerləşdirilə bilmir. Və xəstəliyin qarşısının alınması üçün dövlət tədbiri olaraq sərtləşdirilmiş rejimə keçir. İnsanların böyük əksəriyyəti isə bundan narazı bir vəziyyətdədir faktik olaraq. Çünki iş yerlərinin bağlanması ilə bağlı, işsizliklə bağlı, insanların maddi səviyyələrin aşağı düşməsindən bağlı ciddi sorunlar yaşanır. Amma koronavirusla bağlı müalicə üçün bu tip insanların yetərli, belə deyim, dərman preparatlarını alması onlar üçün əl çatmaz olur. Dövlət tərəfindənsə bu xidmətin göstərilməsi, yəni hamımız bunu görürük ki, evdə aparılan müalicə zamanı həmin dərmanların çatdırılması, birinci testlərin gəlinib götürülməsi, ev şəraitində, bildiyimiz kimi təcili tibbi yardım maşınları bu xəstələrdən mənzillərində gəlib həmin o yaxma PCR analizinin götürülməsini nəzərdə tutulmuş olsa da, faktiki olaraq 103 xidməti, yəni təcili tibbi yardım bu xidməti həyata keçirmir. Bunu bizim çoxsaylı izləyicilərimiz bu barədə də bizə məlumat veribdilər. Amma bu insanlara xidmət olunması üçün, bunlara dərmanların çatdırılması üçün əlavə və alternativ hansı variantlar təklif oluna bilər ki, bu insanlar öz, belə deyim ki, həyat səviyyələrini bir qədər yüngülləşdirə bilsinlər. Çünki insanlar əgər evdə tək yaşayırlarsa, onların çıxmaq, dərman almaq, nə bilim, zəruri ola bilən qida məhsullarını almaq üçün harasa getmək kimi bir icazələri yoxdur, yasaqdır onlara evdən çıxmaq. Bu hallar, misal üçün, Rusiyada könüllülərdən ibarət qruplar fəaliyyət göstərdi, amma Azərbaycanda belə vəziyyət yoxdur. Yəni, bu kimi işi xidmətə həyata keçirən insanlar yoxdur. Bununla bağlı bəlkə bizdə də nəsə eləmək olarmı?
Bəli, təəssüflər olsun ki, operativ qərargah yarandı və bu operativ qərargah öz funksiyasını uğurla icra edə bilmədi. Yəni burada xeyli boşluqlar var. Bu gün də biz onları hiss edirik. Məsələn, testlərin həyata keçirilməsi, testlər deyək ki, götürülür və bir həftəyə bəzən cavab gəlir. Bu tam yol verilməzdir. Əgər o pozitiv çıxırsa, bu bir həftə bu insan hərəkət dinamikasına, miqrasiyasına kim nəzarət edir? Və çox mümkün ki, bu insan ictimai nəqliyyatda, orada, burada mağazada gəzərək bunu asanlıqla yaysın, yoluxdursun vs. İkinci səbəbdən siz deyən məsələlər, tək insanların, az təminatlı ailələrin vs. sosial müdafiəsi ilə bağlı lazımi tədbirlər zamanında görülə bilmədi. Ondan başqa qiymətlərə nəzarət edilə bilmədi. Protokollar vaxtında müəyyən edilə bilmədi. Siz təsəvvür edin ki, bu gün əllərdə reseptlər gəzir. Bəzən bir xəstə 3-4 antibiotik təyin olunur. Tam yol verilməz bir məsələdir. Və bu antibiotiklərin yan etkilərini hələ biz zamanda hiss eləyəcəyik. Məsələn, Arbidol Rusiyanın istehsalı olan dermandır. Bunun heç bir etkisi, təsiri koronavirus COVID-19'a yoxdur və bu niyə görə bu şəkildə geniş işlədilməlidir, insanlar bunu istifadə eləməlidir. Yəni yazılan reseptlər və tibb bacıları bəzən xəstələri müalicə edirlər, öz oradan buradan götürdükləri, nə bilmək işitdikləri reseptlərini. Bax, belə bir xaotik durum yaranmışdır. Və əlbəttə bu çox təhlükəlidir. Nəzərdə tutmaq lazım ki, pandemiya genofonda qarşı olan bir təhlükədir. Və burada əsas bu operativ qərargahın da rolundan ibarət olmalı ki, insanların və genofonu qoruyabilsin. Və bu ilə bağlı ciddi problemlər var. Xəstəxana ilə bağlı bir mənalı demək olar ki, bu gün düzdür, rəsmi məlumatlarda müsbət tendensiya var. Yəni xəstəxanalara daxil olanların sayı azdır, nəinki sağalıb çıxanlardan. Bu xəstəxanalarda artıq yer təminatı şəraitləri Deyəsən internet üzərindən kəsilmələrimiz var, dəyərli izləyicilərimiz. Lütfən belə hallar olduğu zaman problemli hesab etməyək, çünki canlı yayımlar zamanı internet üzərindən qoşulmalarda müxtəlif narahatçılıqlar yarana bilir. Dəyərli professorumuz hal-hazırda internet səbəbiylə sorun yaşayır. Qoşulması biz bilmirik bu hansı səbəbdəndir. Çünki əslində çalışdığımız insanları maarifləndirməkdir. Hər hansısa bir dövlət qurumunu və yaxud kimsəni burada görmüş olduğu və yaxud etməmiş olduğu əməllərdən yana tənqid eləmirik. Əslində onlar əgər lazımı vəzifələrini yetərincə yerinə yetirmirlərsə, ən sərt şəkildə tənqid olunmalıdırlar. Biz bilmirik ki, bizim canlı yayımımıza mane olan, bizim internet üzərindən olan müzakirələrimizin qarşısını almağa çalışan həmin insanların şəxsi əlaqələri vasitəsilə kimlərsə tərəfindən atılan addımlardır mı? Yoxsa sadəcə olaraq internetin bizdə kəsintisinin yaradılmasıdır mı? Professor, söhbətimiz yarımçıq qaldı. Siz fikirlərinizi xahiş edirəm, son hissəsini yenidən təkrarlayasınız. Bizim dəyərli izləyicilərimiz onu eşidə bilmədilər. Bəli, mən hesab edirəm ki, xəstəxanalarda da yavaş-yavaş yer boşluğu yaranır. Çünki sağalanların sayı daha çoxdur. Rəsmi məlumatlarda nəinki xəstələnənlərin. Amma insanlar artıq xəstəxanalardan əllərini üzüblər. Evdə müalicə üstünlük verirlər. Və yaranmış vəziyyət insanları daha çox öz hesabına, öz gücünə inanmalarına gətirib çıxardı və mümkün qədər onlar öz resursları hesabına ev şəraitində müalicə ambulator şəraiti müalicə almağa üstünlük verirlər. Bu ilə yanaşı hesab edirəm ki, artıq xəstəxanalarda əgər bu vaksinasiya da başlansa və bu sərt tədbirlər, vaksinasiya bütövlükdə həm də artıq xeyli insanın xəstələnməsi faktı, kollektiv immunitetə yaxınlaşmaq, bütün bunlar xəstəliyin getdikcə enən dinamik üzrə getməsi proqnozunu yaradır. Və insanlar əgər bu qısa müddət ərzində, yəni 1-2 ay ərzində vətəndaş məsuliyyətini nümayiş etdirərək karantin davranışlarını ciddi əməl etsələr, mən hesab edirəm ki, biz yavaş-yavaş daha çox uğura doğru gedəcəyik. Yəni, vaksinasiya ilə pandemiya bitmir. Pandemiya həm də bizim davranışlarımızla bitir.
Ve hesap edirəm ki, biz əgər vətəndaş məsuliyyətini nümayiş elətdirsək və bu prosesdə xüsusilə qeyd etməliyəm ki, insanlar bir-birinə daha çox diqqətli olmalıdırlar, bir-birinə daha çox dayaq olmalıdırlar, istər mənəvi, istər maddi və s. Çünki bu bir sınaq dövrüdür. Bir sınaq dövrüdür. Məsələn, mən sizə deyim, bizim xəstəxanaya çox gəlirlər bu cür xəstələr. Tomoqrafiyadan keçirlər, müəyyən müayinələrdən keçirlər. Bizim də həyatımız risk altında qalır. Amma buna baxmayaraq biz bu xəstələrə qulluq eləməyə, xidmət göstərməyə, diaqnoz qoymağa, ən az müəyyən məsləhətlər verməyə borcluyuq və əlimizdən gələn də çalışırıq ki, eləyək. Bu ilə yanaşı da hər birimizdə məsuliyyətli olmalıyıq. Bir-birimizə qayğı göstərməliyik, bir-birimiz yoluxdurmağa çalışmamalıyıq, şuurlu və şuursuz, bilərəkdən, bilməyərəkdən və bu hamısı həmin o karantin davranışlarına ciddi əməl etməkdən keçir. Doktor, bax siz de qeyd etdiyiniz kimi, yəni bilərəkdən və yaxud bilməyərəkdən insanlar bir-birini yoluxdura bilirlər. Həmçinin tibb məsələlərinə gələrkən siz həkimlər bunlara xidmət göstərirsiniz. Hər birinizə çox-çox təşəkkürümüzü bildiririk. Amma bu insanlar necə bilə bilərlər ki, koronavirusun sizin qeyd etdiyiniz ki, bu 7 ştampından 4-ü mövsimi qış havaların soyuq olduğu zamanda yaşanan soyuq dəymə formasında indiyənə qədər özünü təzahür etdiribdi. Amma bu 3 forma ki var, SARS-1, MERS, SARS-2 indi olan bizim bu viruslarımız, COVID-19 adlandırdığımız bu ştamp, bunun hansına yoluxmuş olduğunu ilkin əlamətlər olaraq necə bilə bilərlər? Əvvəla bu gün pandemiya olaraq SARS-2-dən söhbət gedir və bu pandemiya o qədər sürətlə yayılıb ki, SARS-1-in bu gün mövcudluğundan söhbət getmir. Aha. MERS də Azərbaycanda Gündəmdə yoxdur deyil. və bu gün bəli, mövcud deyil. Sadəcə olaraq mövsümü soyuq dəymə xəstəlikləri var. Bəzən görürsünüz ki, bu xəstəliklərlə COVID-19'dan o diferensiyasiya eləmək zərurəti yaranır. Məsələn, yoxlayırsan ki, xəstənin koronavirüs heç bir aidiyyatı yoxdur, amma göstəricilər, iltihab göstəriciləri, digərləri daha çox soyuq dəymə xəstəlikləri adlandırdığımız kəskin respirator xəstəliklər, xaricdə bunları ümumi soyuq dəymə xəstəlikləri adlandırırlar və bunlar da törədən xeyli yuxarı tənəffüsü olan infeksiyalar var. Bunlar o karışık salınabilir. Herhalde bu yaranmış durumda bizim birinci hedefimiz COVID-19'la mübarizedir. Çox təşəkkür edirik dəyərli professorumuz Adil bəy sizə zamanınızı ayırdığınız və bizləri, auditoriyamızı maarifləndirmək üçün öz zamanınızdan istifadə etdiyiniz üçün dəyərli izləyicilərimiz sizlərə öz təşəkkürümüzü bildiririk. Siz də öz zamanınızı ayırdığınızı bu verilişi izlədiyiniz üçün öz fikirlərinizi də bildirməyi unutmayın. Verilişi paylaşmağı unutmayın. Çünki biz birlikdə güclü ola bilərik. Bu informasiyaların daha çox insana çatması vasitəsilə biz bunun qarşısını almaqda daha güclü ola bilərik. Həmçinin koronavirusdan belə deyim, mübarizənin ən vacib 3 şərti var ki, hər dəfə biz bunu verilişimizdə səsləndiririk. Məsafə saxlamaq, maskadan istifadə etmək və əlləri mütəmadi olaraq dezinfeksiya eləmək və sabunla yumaq. Bütün bu əməllərin hamısına riayət edərək sağ olub sağlam qalmağa çalışaq. Allah hər birimizi qorusun.